Bu gecə Nəsimi rayonu Cəlil Məmməd Quzadə küçəsində yol hərəkətinin hissəsində çökmə qeydə alınıb. Çökmə 2-3 metr dərinlikdə və təqribən 150 kvadrat metr sahədə baş verib. Ərazi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşları cəlb olunub. İlkin ehtimala görə çökməyə səbəb yaxınlıqda aparılan metro tikintisidir. Hal-hazırda əraziyə Dövlət Agentliyinin və aidiyyatı qurumlarının əməkdaşları tərəfindən baxış keçirilir. Çökmənin səbəbləri araşdırılır və fəsadların aradan qaldırılması istiqamətində addımlar atılır. Cəlil Məmməd Quzadə küçəsində baş vermiş çökmənin səbəbləri barədə araşdırmalardan sonra dəqiq məlumat veriləcək. Təxminən 1 saat bundan əvvəl Cəlil Məmməd Quzadə küçəsində eni 22 metr olan yolun bu hissəsində çökmə hadisəsi baş verib. Hadisə şahidlərinin verdiyi məlumata görə çökmə hadisəsinə səbəb burada aparılan qazıntı işləri olub. Variant yoxdur, ya ora girməlisən, ya maşını əzməlisən. Avtomobilə bir avtomobil biraz altı bəli də. Süs belə altı, ona nə deyirlər? Aşağısı da əzilir. Nə dadın varsa, nə baxın, nədir kart idi, nədir onu dedə. Nəyin var, nəyin əzilir? Altında o Allah qoysa sabah biləcəm də yağız adam. Nə zərər miqdarı nə qədərdir? Nə deyim mən sənə? O ancaq usta bilə bilər də, hər cür usta. Səndən başqa, bir də ki, qardaş, burada sən gördün bu hadisəni. Mənim arxamızda 3-4 dənə maşın gəldi, onlar mənim bu maşımı gördü, tullandı, belə-belə reskamsı tormuz verdi, daba belə bir şey. Bəs sən yola deyəsən nişan düzmüşdün? Bəli, orada sağda nişan var idi, 2-3 dənə, heç qoydum yolun ortasına, heç amma, necə deyim, girməsin, əzilməsin, heç kimə xəta gəlməsin. Ay yaşa. Sən şunu da çəkirəm. Açar onun sözünü yəni gördü. Bu maşın gəlir çək. Demə də axı dedi ki. Maşın burada tez proyektə kadr göstərirəm sənə. Gördün mü? Yox, burdan qalxsın bu yerdə. Ay sağ, gördün nə verirsən?